Gəncə Dövlət Dram Teatrında Sabit Rəhmanın Yalan piyəsi əsasında hazırlanmış tamaşanın premyerası keçirilib. Komediya janrında yazılmış Yalan əsərində cəmiyyətdə əxlaq normalarının mənəviyyat məsələləri önə çəkilir. Yalanı özünə yeganə yaşayış prinsipi edən Mişxan xarakter ifşaya məruz qalır. Təmaşa Behram Osmanov quruluş verib. Quruluşçu rəssamı Mirzə Mehdi olan səhnə əsərində Respublikanın əməkdar artisti Kəmalə Məmmədova, aktrisa Zəminə Cəfərova, Samir Abbasov və başqaları rol alıb. Təmaşanın quruluş həlli, səhnə tərtibatı, musiqi məsələləri, aktyorların məharətli çıxışı vəhdət təşkil etməklə böyük tamaşaçı marağına səbəb olub. Yalan. Azədil bundan əvvəl yazılmış Dövrünə görə aktual, sosial olan bir piesdir. Və bu gün 21-ci əsrin artıq 20-ci ildən bir qədər çoxunu yaşayırıq. Məlum oldu ki, əsər bu gün də aktualdır. Aktuallığı nədən ibarətdir? İnsanlar ə, yaşamaq, yaxşı yaşamaq uğrunda bir mübarizə aparırlar və onlar bu mübarizədə yalandan istifadə, yalandan istifadə edirlər. Bollucu istifadə edirlər yalandan. Hətta ə, özlərini inandıraraq sübut etmək istəyirlər ki, onları yaşadan yalan, onları öldürən həqiqətdən gözəl. Amma yaxşı ki bu sosial bəlağı biz ancaq teatrda göstəririk. Həyatda o qədər də yalanın ayaq tutması və yerməsi mümkün deyil.